Qarabağda qalan qadının Ermənistana getmək istəmədiyini deməsi İravanda müzakirələrə səbəb olub. Global Info az xəbər verir ki, bu barədə tanınmış erməni jurnalist Marat Yeganyan yazıb. O, Ermənistanı tərk edib Xankəndiyə qayıtmaq istəyən ermənilərin varlığı faktının araşdırılmalı olduğunu qeyd edib. Videoya əsasən deyə bilərik ki, Artsaxda qalan qadın Qırmızı Xaç Komitəsinin Ermənistana köçmək təklifini rədd etdiyini deyir. O, həmçinin bildirir ki, minə yaxın erməni tezliklə Qarabağa qayıtmağa hazırlaşır. Əgər qadının dedikləri doğrudursa, demək, min xainimiz var deyə Yeganyan bildirib. Statın sonu. Mətni səsləndirdi Zahir Akif qızı. Əziz izləyicilər, xəbərlərdən məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.